Birincisi, prezidentin qətiyyəti ortadadır. Yəni bu artıq ölkənin tam olaraq şəffaflaşdırmaq niyyətini ortaya qoyub addımlar da atır və heç kimə güzəşt olunmur. Və heç kimdə ən yuxarıda oturan məmurlar da düşünməsinlər ki, onlar toxunulmazdır. Elə icra başçısı, nazir müavini. Bu ən belə üst səviyyədə də ola bilər. Heç kim toxunulmaz deyil. Heç kim göydən qızıl zəmbillə də düşməyib. Heç kim də dədəsindən, babasından mülk gətirməyib bura. Son islahatlar bunu göstərdi. Bəli, gətirməyib. Hər kəsə tətbiq oluna bilər. Hər kəs ayağını qatlasın, yerə qoysun. Dövlətin ayırdığı büdcəni xalq üçün istifadə eləsin. Millət üçün istifadə eləsin. Və